Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Xilas edicilər Hola adasında Filippin hərbi hava qüvvələrinə məxsus təyyarənin qəzaya uğradığı yerdə 42 hərbi qulluqçu və 3 mülki şəxsin cəsədini tapıblar. Milli Az Trendi istinadan xəbər verir ki, bu barədə ölkənin Müdafiə Nazirliyi bildirib. Bildirilib ki, 5 hərbi qulluqçu itkin düşmüş hesab olunur. Son dəqiqə dənizdə güclü partlayış olduğu ələt istiqamətində hadisə baş verib, hələ ki partlayışın səbəbi məlum deyil, bizi izləmək qalın son xəbərləri paylaşacağıq.